Avropa İnsan Hüquqları Məhkəməsi 2011-ci ildə həbsxanada şəxsə işgəncə verilməsi haqqında olan Oçıqava Gürcistanə qarşı işi üzrə qərarını dərclədib. Qərarı əsasən Avropa İnsan Hüquqları Konvensiyasının 3-cü maddəsi pozulub. Eləcə də dövlətin üzərinə zərər çəkmiş şəxsə 20 min avro pul təzminatı ödənilməsi məsuliyyəti yüklənib. Qərarda işin təfərrüatlarından bəhs edilir və daxili məhkəmələr tərəfindən qanun pozuntusunun müəyyən edildiyi qeyd olunur. Belə ki, vəzifə səlahiyyət liyətləri ilə hərəkət edən 7 həbsxana zabiti, ərizəçi də daxil olmaqla həbsxana məhbuslarına qarşı sistematik qeyri-müvafiq rəftara görə cinayətçi tanınıblar. Bu zoracılığın məqsədi məhbuslara qorxu aşılamağa, bununla da onları tam tabe etməyə və onlar üzərində nəzarəti ələ keçirməyə xidmət edirdi. Daxili məhkəmələr tərəfindən ərizəçinin ağır döyüldüyü və ona yönəlik pis rəftar edildiyi, bəzilərinin işgəncə kimi qiymətləndirildiyi və sistemli zoracılığın bir hissəsi olduğu beş ayrı hal müəyyən edilib. Bundan əlavə ərizəçiyə qeyri-müvafiq rəftar nəticəsində aldığı xəsarətlərə görə ödəniş edilməyib. Bu Avropa İnsan Hüquqları Məhkəməsinin fevralın 16-sında dərs olunmuş qərarıdır. Avropa parlamentinin Mikheil Sakhashvili ilə bağlı qəbul etdiyi qətnamə yerə də qiymətləndirmə mövzusudur. Hakim komandada qətnamədə yazılan mətnin həqiqətə əsaslanmadığını hesab edir və Avropa parlamentinin münasibətinin Avropa Komissiyası və Avropa Şurası tərəfindən paylaşılmayacağına ümid edirlər. Müxalifət isə Gürcü arzusun öz siyasəti ilə təcrid oluna biləcəyi düşüncəsindədir. Avropa parlamenti bir neçə çağırışı ehtiva edən 9 bəndlik qətnamə qəbul edib, Avropalı parlamenta İlər Gürcüstan hakimiyyətini Mikhel Sakashvilni azad etməyə və ona xaricdə müalicə almaq imkanı tanımağa çağırırlar. Həmçinin Gürcü Arzusun təsisçisinə qarşı şəxsi sanksiyaların tətbiqindən də söhbət gedir və Gürcüstan prezidentinə əf hüququndan istifadə etməsi ilə bağlı çağırış edilir. Milli Hərəcat fevralın 20-sində sabiq prezidentin xarizə köçürülməsi tələbi ilə geniş miqyaslı aksiya keçiriləcəyinin anonsunu verir. Müxalifət partiyasında tələb yerinə yetirilməyənə qədər aksiyanı dayandırmağı planlaşdırmırdlar. Nikamelyanın həm fikirlərinin bir hissəsi etrazın bu formasına qoşulmur, qeyd olunan aksiyaların populist xarakter daşıdığını və sırf öz vəzifə borcunu yerinə yetirmək məqsədi ilə keçirildiyini qeyd edir. Hərçənd onlar fevralın 20-sinin istisna olacağını və aksiyaya qoşulacaqlarını bildirirlər. Baş nazir Münhen təhlükəsizlik konfransında iştirak edəcək İraq liqarı başfili nümayəndə heyəti ilə birlikdə artıq Almaniyaya gedib. Hökumət başçısı 59-cu Münhen təhlükəsizlik konfransının açılış sessiyasında iştirak edəcək. Tematik panel müzakirəsində iştirak da planlaşdırılıb. Konfrans çərçivəsində baş nazir yüksək səviyyəli iki tərəfli görüşlər də keçirəcək. Baş nazirin rəhbərlik etdiyi Gürcüstan nümayəndə heyətinə xarici işlər və müdafiə nazirləri və hökumət administrasiyasının rəhbəri daxildir. İspaniyanın Daxili İşlər Nazirinin Gürcistan'a rəsmi səfəri davam edir. Fernando Grande Marlasca Gomez Gürcü həmkarı ilə görüşüb. İki ölkənin daxili işlər nazirləri Gürcistan və İspaniya krallığı arasında, Gürcistan və Avropa İttifaqı arasında icazəsiz yaşayan şəxslərin riadmissiyası haqqında sazişin həyata keçirilməsinə dair protokolu imzalayıblar. Bu gün Fernando Grande Marlasca Gomez nümayəndə heyəti ilə birlikdə Daxili İşlər Nazirliyinin Xidmət Agentliyini ziyarət edəcək, agentliyin fəaliyyəti ilə tanış olacaq və mövcud infra strukturaya baxış keçirəcək. Münhenə səfər edən xarici işlər naziri bundan əvvəl Yunanıstanda ölkə prezidenti ilə görüş keçirib. Görüşdə iki ölkə arasında çox əsrlik əlaqələr vurğulanıb və Yunanıstanın Gürcüstanın Avropa və Avroatlantik inteqrasiyasına qəti dəstəyi qeyd olunub. O həmçinin Yunanıstanın regional xüsusi marağından danışıb. Türkiyə və Suriyada xilas etmə işləri davam edir. Zəlzələdən 11 gün keçməsinə baxmayaraq, xilas edicilər 17 yaşlı qızı dağıntılar altından sağ çıxarıblar. Fevralın 6-sında Türkiyənin cənub-şərq bölgələrində 7.8 bal gücündə dağıdıcı zəlzələ baş verib. Zəlzələ nəticəsində həlak olanların sayı 41 mini keçib. Rəsmi məlumata əsasən Türkiyədə 38 mindən çox insan, Suriyada isə 3688 nəfər həlak olub. Ukraynanın 8 bölgəsində hava hücumu xəbərdarlığı elan edilib. Rus işğalçılar Sumi vilayətinə 7 raket zərbəsi endiriblər. Donetsk vilayətində gərgin vəziyyət hökm sürür. Kherson və Kharkivdə hücumlar həyata keçirilib. Ölkə prezidenti düşmənin fevralın sonunda müharibənin il dönümü ilə bağlı simvolik nəsə etməyə və ötən ilki məğlubiyyətin əvəzini çıxmağa çalışdığını açıqlayıb. Volodimir Zelenski Ukrayna tərəfinin ölkənin müdafiəsini gücləndirmək üçün hər gündən istifadə etdiyini bildirib. Ətraf mühit mühafizəsi üzrə Milli Agentliyin məlumatına əsasən bütün Gürcüstan ərazisində daha bir neçə gün yağmurlu hava şəraiti davam edəcək. Həm qərbi, həm də şərqi Gürcüstanda yağıntılar əsasən qar şəklində düşəcəyi gözlənilir. Sinoptiklər yüksək dağlıq ərazilərdə qar fırtınası olacağını proqnozlaşdırırlar. Paytaxtda cəlincə burada bir az yağmurlu keçəcəyi gözlənilir.